sağ olun. Çok, çok sağ olun. Çok teşekkür ederiz sevgili tamaşaçılar. Bu bizim güzel hanımlardan ekspront olarak canlı canlı bir ifade. Tabii ki şeflerimiz üzürlü sayın. Tabii ki aşıklarımız neyse küsur tutabilirler. Ancak gelin kabul edelim ki Gülistan Hanım Opera ve Balet Tiyatrosu'nun salistidir. Biri de şairdi. Birisi ise şairdi. Gülistan Hanım sırf muğam sənətimizə xidmət edən xanəndələrimizdəndir. Ondakı aşıq musiqimizə bu gözəl, bu gözəllikdə sevgi aşıq və yanğı. Aşıq musiqisi mənim ürəyimdir, mənim həyatımdır, necə deyim. Bir simfoniya eşidirəm mən aşıq. Bir saz dıngıldasın, elə bir ki mənim üçün o böyük bir simfoniya səslənir. Yəni elat musiqimizi mən çox sevirəm. Yəni həyatımın nəbzidir sanki. İşq olsun. Vallahi. Ona görə saz dillənən kimi istərsəniz. Bəli, bəli, bəli. Üzümüzdə güllər açır. Oxudunuz.